Prostat xərçəngi kişilər üçün ən təhlükəli olanlardandır. Məhz bunun üçün xəstəliyin təsirli müalicə üsullarını axtarmaq alimlər üçün qarşıya qoyulmuş ən vacib məsələlərdəndir. Yel tibb məktəbinin alimləri araşdırma aparıb və xəstəliyi müalicə etməyin yollarını müəyyənləşdiriblər. Araşdırma Frontiers in Medicine jurnalında dərc olunub. 6 milyondan çox veteran haqqında elektron sağlamlıq kartlarının məlumatlarından istifadə edərək komanda xəstələrin ömrünün uzunluğunu daha yaxşı xarakterizə etmək üçün 2 böyük araşdırma aparıb. İlk araşdırmada qrup xəstələrdə ölüm nisbətini proqnozlaşdırmaq üçün laboratoriya göstəricilərinə əsaslanan proqnoz indeksi hazırlayıblar. Daha sonra 18 il ərzində prostat xərçəngi diaqnozu qoyulmuş xəstələrin məlumatlarını araşdıraraq retrospektiv kohort təqdimat aparıblar. Müəlliflər hazırladıqları metodu qiymətləndirmək istəyiblər və nəticələr onun effektivliyini göstərib. Texnologiyanın müəlliflərinin fikrincə bu vasitə həkimlərə daha uyğun müalicə təyin etməyə kömək edəcək. Gələcəkdə elm adamları prostat xərçəngi olan xəstələrin ömrünün proqnozlaşdırılması üçün hazırlanmış metodu təkmilləşdirməyə davam edəcəklər.